Hər vaxtınız xeyir olsun. Mən dünən bir çəkiliş eləmişdim. Orada bəzi həkimləri sərt tənqid eləmişdim. Hər kəs məndən xahiş eləyir ki, yazır ki, konkret mən olaraq orada mən ad göstərməliyəm. Göstərirəm, eşidin. Silahlı qüvvələrin baş klinik hospitalının avtomatik bölməsinin rəisi mayor Salahəddin Təhməzov. Bu problemlərin, bizə problemlər yaşadan insan budur, bu şəxsi. Tanımaq lazımdır. Bütün Azərbaycan xalqı tanısın onu. Mən onu da bildirmək istəyirəm ki, avtomatik bölməsində ilk məni əməliyyat edən şəxslərdən biri ehtiyatda olan polkovnik leytenant Əskərov Samir. Sonra mənim əməliyyatımı təşkil edən hal-hazırda indi Bonadiyanın göz şöbə rəisi olmuş Anar Rəhimov. Vaxtilə Sağlıq Qarayan Baş Klinik Hospitalının avtomatik bölməsinin rəisi olub. Mən onlara hər birinə çox sağ ol deyirəm. Onlardan heç bir mənim narazılığım yoxdur. Onlar əllərindən gələn hər bir köməkdarlığı bizə göstərib. Çox sağ olsun onlar. O şöbədən mənim heç kəsdən narazılığım yoxdur. O şöbədə şöbə rəisinə səslənirəm. Qaçıb qadın dalında gizlənmək lazım deyil. Kişi kimi elədiyi mərd mərdanə de ki, mən eləmişəm. Və mən səhv eləmişəm. Və öhdəlik götür günən ki, mən bir daha xəstələrimizə qarşı haqsızlıq eləməyəcəm. Bu nə hərəkətdir? Başa düşmürəm. Şöbədə mən heç kəsdən şikayətim yoxdur. Yalnız şöbədə səndəndir şikayətim. Şöbədə kresloya oturan sənsən. Bütün əmrləri verən sənsən. Necə ola bilər ki, sən mənə üçüncü qrupa belə layiq görməyən maddə yazasan. Və mənə travma yazasan. Mən travma olmuşam, mən travma yazasan sən mənə. Bu ədalətsizlikdir, vicdansızlıqdır. Mən ərazi bütövlüyündə gedən döyüşlərdə yaralanmışam. O şöbədə 5 nəfərdən biri mən olmuşam ki, məzuniyyətim bitməmiş döyüş, o xəttə qayıtmışam. Necə ola bilər bu, sən ədalətsizlik eləsən? Mən birbaşa ad çəkməyinizə görə adını çəkdim onu. Mən istədim ki, sən zəhv vurasan mənə, sən üzr istəyəsən, bütün o, orada olan o turala elədiyin hörməsliyə görə, bizim Elşən qardaşımın qolundan tutub sıxmağa görə ki, sən niyə xəstə paltarı geyinmirsən? Sən hansı bir məqamda, hansı bir dövrdə? Bizim cənab prezidentimizin xalq ətrafında birləşdiyi bir zamanda, xalqın birlik göstərdiyi bir zamanda, birlik nümayiş elətdiyi bir zamanda, sən xəstəyə sən niyə əsgər paltarı geyinmirsən? O sənə deyib ki, mən geyinə bilmirəm. Allergiya verir. Sən onu qolundan tutursan, yəni boğazından tutursan, kimsən axı sən? Özü kim hesab edirsən? Sən məni gözüm əməliyyat elədin. Əməliyyatdan 6 gün sonra hər iki gözümdə əməliyyat olunub. Baxın, sizə bax, hər iki gözümdə əməliyyat olunub mənim. Gözümdə də görmə aşağı dərəcədədir. 20-25% indi görür. Mənim hər iki gözümdə əməliyyat olunan 5 gün sonra, 6 gün sonra mənim sarığım da açılıb. Mənim gözümə 2 gündən bir linza qoyulacağı halda sən məni hərbistə komandirinin xəstələri, yaxşı xəstələri Mərdəkan istirahat mərkəzinə göndərmək qərarını verib. Sən isə məni yaxşı xəstə adına göndərdin ora. Halbuki mənim gözümə bir gündən bir linza qoyulmalı idi. Sən məni qəsdən yolladın ora. Onda mən sənin günahını keçdim. Dedim, eyb yoxdur. Mənim gözümdən hər gün su axırdı. Dəfələrlə çağırdım, gəlmirdin səni. Gəlirdin ki, nə olub? Nə olasıdır ki, mənim gözümə əməliyyat olub. Linza qoyarsın, tikiyələ sökülmüyüb. Sən qarşı elədi, o ədalətsizlik elədi. Sonra sən mənim əməliyyatım məzuniyyətdən gələndə əməliyyatıma imkan vermədin ki, mən əməliyyat olam. Sağ olsun anar həkimi. Apardı məni Bonadiyada əməliyyat elədi. Sən məni yerləşdirmirdin ki, şöbədə yer yox idi. Ayın 30-unda baxsınlar, görsünlər, göz şöbəsində neçə palata var idi və neçə xəstə yatırdı həmən gün orada. 505-də, 506-da yer var idi. Siz özünüzü kim hesab edirsiniz? Biz ölkə rəhbərlərimizə güvənmirik. Rəhbərliyə, komandanlığa güvənmirik. Xalqımıza, yüce Allahımıza güvənmirik ki, Allahın izni ilə biz qəlbimizdə Allah sevgisi oldu. Biz getdiyi komandanımızın isə rəhbərliyimizin göstərdiyi əmrlərlə getdiyi biz Qarabağı aldıq. Biz aldıq Qarabağı. Sən Bakıdaydın. Bakıda kresoda oturmuşdun.
Sənin qohum əqraban oturmuşdu evində isti yerində. Başa düşmürəm. Hamı deyir ki, aç, adını çəkirəm, eşidin. Silahlı qüvvələr baş klinik hospitalın avtomobil bölməsinin rəisi Reçert Mayor Salahattin Təhməzov. Mən o şöbədə hər kəsdən razıyam, hər kəsdən. Heç kəsdən mənim orada bir problemim yoxdur, heç kəsdən. Orada həkimlərimiz var, Anar həkim, Samir həkim, Günel xanım, Üsalə xanım, Nuranə xanım, Nərminə xanım. Mən hər kəsdən razıyam. Və orada mən dünənlər dost yoldaşlarımızın da uyqularla bağlı danışdım. Lor şöbəsində qulağı pərdəsi cırmış, dili tutulmuş Atamov kənana siz praktiki sağlam yazı Füzuliyə yollamışdınız. Mən komandir muavindən xahiş elədim oradakı komandir. Bu vəziyyəti budur. Onu təzdən göndərdilər sizə. Orada da Vüsal həkim ona yenidən yazıb məzuniyyət vermişdi. Əmə siz Lor şöbəsinin rəisi orada lotuluq eləmişsiniz. Poliklinikada Trump Lor şöbəsi yenə orada ədalətsizliklə məşğuldur. Poliklinikada terapiyat bölməsi ədalətsizliklə məşğuldur. Sığorta kağızı verilən otaqda oturan bəzi həkimlərimiz ədalətsizliklə yanaşırlar. Siz özünüz də çox gözəl bilirsiniz ki, siz kimlərsiniz? O insanlarsınız ki, siz. İçin mən qarşı kursa getməyə, vəzifəyə, rütbəyə gedəndə, kurs keçməyə gedəndə siz bizdən rüşvət tələb edən insansınız. Özür mənimlə bağlı şikayət eləmişdim vaxtında. Amma araşdırılıb, heç bir nəticəsi yoxdur. Sadaladığım insanlar, həmən insanlar özünüzü yığışdırın. Allahın köməyinlə inşallah bu məsələ bitsin. Cənab Ali Başkomandanın göstərişi ilə siz, sizə cinayət çıxardılacaq və sizi rədd olasınız o kreslolardan. Hərbi prokurorda bu dəqiqə iş gedir. Mən xahiş eləmişəm ki, iş tam obyektiv geçsin. Müstəqil obyektiv olsun hər şey. Elədiyin göz qabağındadır Salahattin Təhməzov. Qadınların dalına gizlənirsən. Mənə deyirsən ki, qadın yazdı sənə maddəni. Mən travmanı, mən yazmışsan travma olub. Mən travma almışam. Yoxsa ərazi bütövlüyündə Füzuli gedən uğruna gedən döyüşlərdə yaralanmışam. Şahidlər var. Mən necə yaralandım, necə döyüş yolu keçdim. 6 ay evimə gedə bilmədim, 6 ay ərzində biz təlim keçirdik. Allah şahiddir ona, siz ədalətsiz insanlarsınız, ədalətsiz. Mən sizi o zaman bağışlayaram ki, siz öhdəlik götürəsiniz ki, səhv eləmişəm, üzr istəyirəm. Ölkə rəhbərliyinin apardığı bu birlik, bərabərlik zamanı imicinə xələl gətirdiniz. Üzür istəyəsiniz, bizlərdən üzür istəyəsiniz və siz öhdəlik götürəsiniz, ondan sonra mən sizi bağışlayam. Yoxsa mən sizi bağışlaya bilmərəm. Sona qədər də gedəcəyik, sona qədər, cənab prezident demişim, sona qədər.